Cənab Prezident, Mehriban xanım, Zaur Baxşəliyev, sizlərə səslənirəm. 44 günlük vətən müharibəsində hərbiçilərimiz canlarını düşünmədən döyüşlərdə, ön cəbhələrdə xidmət etdilər. İndi isə onların bizim köməyimizə ehtiyacı var. Belə ki, Bərdə rayonundan olan hərbiçimiz Məmmədov Zöhrab atasının xəstə olduğunu və əməliyyata ehtiyacı olduğunu bildirib. Ölkə başçısı İlham Əliyevdən, Vitse-Prezident Mehriban xanım Əliyevadan və Zaur Baxşəliyevdən atasının əməliyyat olunması üçün kömək olmasını istəyib. Cənab Prezident, Mehriban xanım, Zaur Baxşəliyev, sizlərə səslənirəm. Mən Məmmədov Zöhrab, Bərdə rayonu Salamverdilər kəndində yaşayıram. Uzun müddətdir hərbi xidmətdəyəm, indi hal-hazırda da döyüş bölgəsində xidmətimi aparıram. Mənim atam hal-hazırda tək yaşayır, ağır xəstədir. Hal-hazırda da evdə tək yaşayır, bir dəqiqə bir mənəm, bir atam. Sizlərdən bir dənə xahişimi düşün, mənim atamı əməliyyat eləyəsiz, onun sağcanına qaytarasız. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arıbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.